Kənd təsərrüfatı naziri Heydər Əsadov Ucar rayonunda Aqroleasing ASC-nin xətti ilə ölkəyə yeni gətirilən kənd təsərrüfatı texnikalarının təqdimatında iştirak edib. Aqroleasing ASC-nin Ucar rayonları arası təchizat bazasında yeni texnikaları lizinqə götürən fermerlərlə görüşən nazir onların problemləri ilə yaxından tanış olub və texnikalara baxış keçirib. Sahibkarlarla görüş zamanı onlardan 17 istifadəçiyə 3 adda 19 texnika lizinqə verilib. 3 taxıl biçən kombayn, 9 ədəd traktor və 7 ədəd yükləyici ekskavatorun sənədləri yerindəcə sahiblərinə təqdim olunub. Qeyd edək ki, təchizat bazasında 120 adda 703 müxtəlif kənd təsərrifatı təyinatlı texnika fermerlərə təklif olunur. Nazirmanatın devalvasiyasının ölkəyə gətirilən kənd təsərrifatı texnikalarının qiymətinə təsirsiz olacağını da diqqətə çatdırır.